jurnalistika içərisində olduğu cəmiyyətin rəngini götürür, onun xasiyyətini götürür. Şuur nə qədər olar, hər şeydə bir ölçü olur da. Bizim mətbuat ölməyib, amma yaşamır da. Məsələn, mən düşünürüm ki, insanlar niyə bu dərəcədə rəzilləşir, niyə bu dərəcədə öz peşəsinə hörmətsizlik edir? Pafosla danışanda, bu nöqsanları örtbasdır eləyəndə, bu tənqidləri deməyəndə sən olursan yaxşı. Amma elə ki, müəyyən bir nöqsanları deyirsən də, sən mütləq başqa elə yad fikirli hesab edilir. Görüşürüz, danışdıqca mən başlayıb özümü bəyənməyə başlayıram. Yaşında olanda atam rəhmətə gedib. Sonra biz Şuşada getdi yoxdur. Mən və böyük qardaşım mühitindən ayrılmaq əlbəttə ki, biraz fərqli idi. Orada çox ciddi rejimdə idi. Mən hərdən çox sevinirəm ki, nəxş ki, o cür belə qaydaları olan bir yerdə təhsil almışam. Niyə? Çünki orada çox şey öyrəndim. Atası, anası olanlar gəlib bunları aparırlar evlərə, amma biz qalırdıq orada. Bizim dalımızca gələn yox idi. Məsələn, gedirdi İsa bulağında. Ora adamlar gəlirdi, hamısı oradan yemək götürmürdü. Özü ilə nət gətirib kebab satıb pişirənlər vardır. Amma bu adamlara odun lazım idi. Odun yığırdıq o kebab pişirmək üçün. Onları hazır yerlərdə də qoyurduq. İstəyənlərə gedib gətirirdi, bir manat pul alırdı. Qardaşım 8-ci sinifdən getdi. Texnikuma, kənd səfər texnikuma, o mən 9-10-u oxudum. Anamın adı Mirvari idi, yəni özü də doğrudan belə çox insanlar içində də Mirvari kimi idi. Onun özünün uşaqlığı müharibə vaxtına düşmüşdü, oxumamışdı. 4-cü sinifə qədər təhsil almışdı və ona görə bizim oxumağımızı istəyirdi. Anam çox radio azarkeşi idi. Vilayət üzrə 800 metrə qaçışda mən birinci yer tutmuşdum. Mən çox böyük ümidlən idmançı kimi baxırlar. Televiziyalarda xaricdən olan reportajlar xoşuma gəldi. Müxbirlər çıxır, gəzir, görür. Qəzetlərdə şəkillər olurdu. Məsəl üçün yazırdılar, filan edirdilər. Yavaş-yavaş o peşə məni cəlb eləməyə başlayırdı sonra. 8-ci sinifdə olanda Şuşa gəzisində xəbərlər yazırdım. Jurnalistikanı indiki kimi dərk eləməsəm də adamları məlumatlandırmaq mənə şəxsən cəlb edirdi. 9-da onda əməli başlı müxbirlik eləyirdim, yəni yaxşı yazılar yazırdım. Подписание этих заключительных документов завершила свою работу встреча глав государств ЭКО в столице Пакистана. Кулума Герамов специально для программы Телефакс. Həyat yoldaşım da tanınan jurnalist yazıcıdır, Zeynfirə Məhərrəmli. Kitabları çıxır, təqdimatları olur. İşləyir, yəni məndən fərqli olaraq o çox məhsullar işləyir. Arada mənə də tövsiyə edir ki, mən də bədii əsərzad yazım, plan edim. Yəni ona hələlik imkan yoxdur. Bundan sonra olacağına da ümid yoxdur. İki qızımız var. Böyük qızımız həkimdir, Aytən xanım. Kiçik qızımız da rus dilindən tərcümələr eləyir, Şəhla xanım. Region şunas dəmdən. Üç nəvəmiz var, böyük qızın iki övladı var. Nə övladlarım, nə də nəvələr, yəni bizim peşəni çox bəyənmədilər. Bu nədir deyir, gecə gündüz yazırsınız, fikirləşirsiniz, danışırsınız. Mən söhbətlərimdə və intervyularımda doğma yurdum haqqında məlumat verməyə çalışıram. Bütün Azərbaycanın gözəlliyini tərənnüm edirəm. Jurnalistika içərisində olduğu cəmiyyətin rəngini götürür, onun xasiyyətini götürür. Mətbuat bu millət anlayışı doğulandan cəmiyyətin ictimai şuurunun ifadəçisiydi, həm də təmsilçisiydi. Qəzet bizdə o cür yaranıb. Əkinçi də, Kəşkül də, Ziyai Qafqaziyə də, ondan sonra gələn qəzetlərdə Şərqi Rus, Həyat, Şərq və s. Sovet dövrünün jurnalistikası indikindən daha romantik idi. Vysokiy uravin mexanizatsiyi vseh proizvodstvennyh protsessov. Samoatverzhennyy, умело организованный труд большого слаженного коллектива. Yəni, ona bəlkə də jurnalistika demək doğru deyil idi. Niyə? Çünki o daha çox təbliğatla məşğul idi. Sovet sistemi mediaya münasibətdə çox səmimi idi. Onun adını qoymuşdular kütləvi təbliğat və informasiya vasitələri. Göyçay rayonundan yerli qəzet partiya komitəsinə qarşı çıxmışdı. Bununla bağlı Sovet KPMK xüsusi qərar qəbul eləmiş ki, belə olmaz. Qəzet partiyanın rəhbərliyi altında işləməlidir. İndi oradan bu dövrə keçən adamlar var da, çox onun belə xiffətini çəkirlər ki, o yaxşı idi filan. Niyə?
Çünki heç nəyin dərdi yoxdur. Sən dedilər, bunu yaz, yazırdın. Yazma, yazmırdın. Yəni, onda jurnalistika sosial tələbat deyil idi. Amma məsələn, elə qəzetlər var ki, orada partiyanın heç bir aidiyyatı yox. Məsələn, Azərbaycan şəraitində Qobustan normal yazırdı, milli düşüncəni ifadə edirdi. Sovet sistemi dağılan ərəfədə çıxan bizdə nəşirlər var idi. Gənclik jurnalı Məhməd İsmailin rəhbərliyi elədi. Moskva Dövlət Universitetinin məşhur dekanı var idi, Zasorski. Sovet sistemi dağılandan sonra bunun çox məşhur bir müsahibəsi var idi. Orada çox belə təəssüflə deyirdi ki, bütün bu çevrilmələr və dəyişmələrdən ən çox ziyan çəkən jurnalist oldu. Prinsiplər itdi, adamlar qeyri-müəyyənlikdə qaldı. Elə bilirlər ki, demokratiya, azadlıq, hər şeyi demək və ifadə eləməkdir. İctimai maraqlar əriməyə başladı, şəxsi maraqlar ortaya çıxdı. Qəzet, televiziya, nə bilim, veriliş artıq kütləvi informasiya vasitəsindən kütləvi təzyiq və qisas alətinə çevrildi. Bunların hamısı əlbəttə ki, mətbuata çox ciddi ziyan vurdu. Topxana meşəsində ağacların qırılması ilə bağlı bir yazı Kommunist qəzetində, Xalq qəzetində oldu, sonra onda Cəmil Əlbəliyev qəzetinin redaktoru. Orada bir məqalənin çap olunması bütün Azərbaycanı ayağa qaldırdı. Bu dövrdə alternativ medialar meydana çıxdı, alternativ televiziyalar ortaya çıxmağa başladı. Adamlar ona baxırdılar. Niyə? Çünki o stereotiplər, o şablonlar deyil idi, ütülənmiş cümlələr yox idi. Məlum oldu ki, cəmaata çox bəzəkli sözlər yox, həqiqətin özü lazımdır. Mən məsəl üçün 91-ci ildə televiziyadan xəbər aparıcıydım, mən də reportyorluq deyilirdik, amma həm də xəbər oxuyduq. Məsələ veriliş montajı olunurdu, elə bu vaxt İsrail televiziyasına rəhbərini gəzdirirdilər, bizim televiziyanı göstərdilər. Birdən onun diqqətini cəlb elədi ki, burada nəsə belə taxıl yığımından reportaj gedir. Baxdı, baxdı. Dedi, bəyim, indi bu televiziya göstərməsə o taxılı biçmək saat heç kimin yadına düşmür. Yəni, onun xəbərə nə aidiyyatı var ki? Müəllif verilişinin bünövrəsi bizdə 7 gün proqramı ilə qoyulmuşdu. Mən o proqramı tək aparmağa başlayanda, yəni öz düşüncəmi çalışırdım ki, ifadə edə bilim. Vəziyyəti vaxtı ilə Karfagenin hücumuna məruz qalmış Romanın vəziyyətinə çox bənzəyir. Birinci dəfə Moskvaya gedəndə dedilər ki, bəs prezident çağırır, getdik belə çox ədəbli şəkildə oturur filan bir məkən. Soruşdu prezident ki, sən televiziyada nə işləyirsən, xəbərlər proqramında çalışsın, mən də 7 gün proqram var, onu aparıram. Yəni, 7 gün belə dedi, üst proqram deyil o. Amma sən orada biraz altdan üstdən danışırsan. Belə məyus oldum, biraz da tutuldum ki, yəni belə prezident bu söhbət deyirsə, yəni bu işin axırı yaxşı qutarmaya bilər. Amma sonra çox belə dahiyyənə bir söz dedim. Dedi, amma elə danışmasan, sən verilişən heç kim baxmaz. Televiziyanın sədri Babək Hüseynoğlu idi, Allah rəhmət eləsin ona. Dedim ki, cənab prezident deyir ki, elə sən elə danış 7 gündə. Orada Azərbaycan gördüyü işləri 45 ildəki dənizə. Ərki çatan adamlar soruşurlar ki, siz ki orada elə danışırsınız, belə tənqidi şeylər zat. Bunu sizə icazə verirlər, danışırsınız, yoxsa belə özünüzdən danışırsınız. İndi mən nətər deysəm ki, icazə verirlər, deyəcək, buna bax, sən demə buna icazə verir bizə. Deysək ki, yox, özüm danışıram, deyəcək, bu nə öz başınalıq eləyir orada falan, neyir? Milli Məclisdə davam edən, 3 ay yaxın davam edən müzakirələrə nəhayət ki, bu həftə yekun vuruldu. Mütləq ki, həqiqəti deməlisən. Amma o həqiqəti deməyindən çox belə konsert düzəltməyə də ehtiyac yoxdur. Çünki sən adi işin, öz işini görürsən. Çünki sənin işin budur. Məsələn, mən düşünürdüm ki, insanlar niyə bu dərəcədə rəzilləşir, niyə bu dərəcədə öz peşəsinə hörmətsizlik eləyir. 2001-ci ildən sonra Azərbaycan Avropa Şurasına daxil olanda şərtlərdən biri bu idi ki, ya ASTV-ni biraz pluralistləşdirin, ictimai televiziya yaranana qədər, ki, sonra da ictimai televiziya yaransın, pluralist bir televiziya olsun. Ki, veriliş xalqın sözü adı ilə getdi, amma mən dedim ki, bu biraz sovet adama oxşuyur, pafosu çoxdur, gəlin bunu eləyək gerçəklik. Bax, bu gerçəklikdə də mən xeyli belə müxtəlif fikirləri üz-üzə qoyan maraqlı verilişlər oldu. Tarixin münasibətdə Qarabağ problemi ilə bağlı müxalifətdən gəlirdi insanlar. Adamlar heyrət edir ki, bu nədir, ASTV-də müxalifətçilər də gəlir, danışır falan eləyir. Onda mən duydum ki, bir çox adamlar var ki, onlar cəmiyyətdə qarşı durmanı çox süni şəkildə qızışdırırlar. Bu fikir mübadiləsi çox normal bir şeydir. Yəni,
diyalog, pluralizm bu beşeriyyətin kəşf elədiyi ən böyük şeydir. İnsanların bir çoxu bir sizinə itaatkar olur. Özlərini yaradıcı, kreativ təfəkkürü olmayanda bu deyilənləri belə müticəsini yerinə yetirilir. O da çox vaxt uğursuzluqla nəticələnir. Səhər proqramı 95-ci ildə avqustun 14-ündə bu çox tarixi bir gün idi. Özə ilk verilişində özüm apardım. Sonra Dilara Səlimova ilə bir yerdə işlədik. Rəhmətli Samir Əskərxanov mən burada müavinim oldu. Səhər proqramının bir illiyi olanda o ANS-in xəbərçisi ilə eyni dərəcədə imici var idi. Sujet gedir Biləsuvardan, hə, traktorçıdan danışır ki, yer əkirik filan. Sonra bu traktorçı biraz danışandan sonra torpaqdan qaldan. Deyir ki, biz prezidentimizin daxili və xarici siyasətini ürəkdən bəyənirik, o belədir, belədir. Mən montajda deyirəm, çıxar da o hissəni. Özü üçün çayxanada bunu danışa bilər, desin orada. Bunun torpağı, bu traktoristin bu xarici siyasətə nə aidiyyatı var? Çıxardın onu. Bir də görün, hamısı montajda belə baxır. Çıxardırdım onları, ütülürdüm, qəşəng əməli başlı proqram alınırdı və heç nə baş vermirdi. Bax, bir dəfə xəbərlər proqramında Ukraynanın prezidenti Kuçma bura gələndə Sabuncu körpüsünün altında bomba aşkara çıxartmışlar. Bunu bilirsiniz necə verirdilər? Hadisə kimi yox. Bunu klip kimi verirdilər. Musiqi ilə gedir xəbərlərin içərisində dang-dung, nə bilim axtarırlar, iş-uşunu, iplər gedir ora. Xəbərlər proqramının içərisində o cür vermək olmaz, hadisədir verilib və bu aşkara çıxarılıb, sən bunun xəbərliyini önə çəkməlisən. Rəhmətli Nizami Xudiyev sədr olanda 8 dəqiqə xəbərdə sujet getdi ki, bir şair gəlib televiziyanı gəzib və bəyənib. Mən Letçikoda bunu tənqid elədim ki, bir belə olmaz, əşi bunu o şairin portretini yaradın da verin ki, belədir, belədir. Xəbər proqramına getməz bu. Və bu cür danışanda təbii ki, səndən xoşları gəlmir. 2006-cı ildə mən televiziyada rəhbərin dəyişikliyi oldu. Yoldan keçən adamların vəzifəyə qoyulmağı, televiziyada kriterlərin itməsi filan. Bunlara istərsiniz belə bir yüngülvari etiraz bildirirsən də, etiraz bildirəndə də xiyar əyri bitir və deyirlər ki, sən burada işləməli deyilsin. O təkcə mən deyil idim, oradan o qədər peşəkarlar getdi. O dövr televiziyanın sözün həqiqi mənasında bir qara dövrü oldu. Televiziya heç bir cəhətdən irəli getmədi. Böyük bir televiziya, ənənəsi olan bir televiziya başladı özəl televiziyaların formatlarını mənimsəməyə. Hələ indi şükür edirsən ki, biraz yavaş-yavaş düzəlmək meyli var. Demək olmaz, mən tam televiziyadan uzaqlaşmışam, çünki bizim özümüzün YouTube kanalımız var, Press Club TV. Orada da bir mətbuat klubu veriliş var, hərdən onu aparıram. Peşəkar adam nəticəni düşünür. Amma bu nəticəni düşünməyən adam cibini düşünəndə, millət üçün də, dövlət üçün də, hakimiyyət üçün də çox ciddi problemlər olur. Televiziyadan dərs deyirəm. Tələbələrə televiziya sujetini necə hazırlayırlar, bunu öyrədirəm. Televiziya jurnalistikasının əsaslarını öyrədirəm. Müsəllim Həsənovun proqramı var ictimai televiziyada. 20-ci əsr tarixi filan. Baxırsan ki, verilişə əməli başlı pul da qoyulur, məkan da tutulur. Çox xərc çəkilir, qrafika var burada. Baxanda o xərc görünür. Yəni, bu cür verilişlər var, deyərik bunu doğrusunu deyək. Amma zəif verilişlər də çoxdur. Heç kimə lazım olmayan verilişlər də çoxdur. İndiki televiziyaların problemi ondadır ki, auditoriya segmenti dağılıb. İkinci, televiziyaların sosial media marketingi zəifdir. Üçüncü, televiziyanın özü-özünü pis təbliğ eləyir. Siyasi mühitin biraz mürəkkəb olduğu ölkələrdə sosial şəbəkələr güclüdür. Amma məsələn, Avropa ölkələrində biz müqayisə eləyəndə onların 60-70%-nin əsas məlumat mənbəyi televiziyadır. Televiziya cəmiyyəti ifadə eləmirsə, bu tamaşaçının düşüncəsini, onun həyatına aid olan məsələləri işıqlandırmırsa, o televiziya ilə tamaşaçı arasında kontakt olmur. Nə qədər bərbəzək olursa olsun, məzmun olmayandan sonra, kontent olmayandan sonra o baxılmayacaq. Sədrləri yada salırıq, hansının vaxtında daha yaxşı işləmişik, bizə azadlıq verənin, yaradıcı mühitə müdaxilə eləməyənin, yaradıcılıq azadlığı olanda peşəkar da özünü ifadə edə bilir. Niyə? Çünki peşəkar işin nəticəsi üçün maraqlıdır. Söhbət belə-belə işlərdən getmir təkcə. Molla Nəsrəddin belə idi. İrşad qəzisi də o cür idi, Həyat qəzisi də o cür idi, Füyüzat da o cür idi. Və məqsəd yaxşı məhsul hazırlamaq olan yerdə peşəkara müdaxilə varsa onu hesab edin ki, dar ağacından asırsınız. Amerikanın məşhur prezidenti də John Kennedy, mən bunu tez-tez deyirəm, onun məşhur bir kəlamı var. Deyir ki, 2-ci Dünya müharibəsindən sonra Amerika xalqını Amerika televiziyaları formalaşdırıb.
şou nə qədər olar, hər şeydə bir ölçü olur da. Ümumiyyətlə, televiziya pul qazanmaq üçün deyil ki, təkcə. Həddindən artıq çox verili şartları var. Amma məsələn, proqramı elə qurmaq olar ki, gün ərzində bir televiziyanın bir ya iki maraqlı verilişi olsun. Əlbəttə, xəbərlər proqramı öndə olmaqla. Aidiyyəti olmayan ekspertlər həddindən artıq çoxalıb. Ən biabırçı şey bu özəl proqramlarda olan şovlardır. Ailə mənşət problemləri çox danışırlar bu məsələlərdən. Parlamentdə də bu barədə danışırlar. Amma yenə hər şey gəlib dirənib bir televiziyanın işçilərinə maaş vermək məsələsinə dirənəndə. Bu o demək deyir ki, biz istənilən pis məqsədə seçdiyimiz pis vasitəyə bəraət qazandıra bilirik. Televiziyaların yataq otağına girməyi, oradan reportajlar verməyi, oradan təəssüratlar verməyi, orada cərəyən edilən hadisələrə, ər-arvad münasibətləri, mən nə bilim, məişət zəminində olan hadisələr, bunlar həqiqətən çox biabırçılıq. Bizim televiziyalarda birinin obrisindən fərqi yoxdur. Hətta xəbərlərin strukturu elə bir ki, bir adam düzürdü, nə maliyyə problemi, nə müstəqillik və azadlıq televiziyaların əsas problemi deyil. Bugünkü bizim televiziyaların əsas problemi peşəkarlıqdır. Pafosla danışanda, bu nöqsanları örtbasdır eləyəndə, bu tənqidləri deməyəndə sən olursan yaxşı. Amma elə ki, müəyyən bir nöqsanları deyirsən də, təhsildə olsun, səhiyyədə olsun, adi televiziyalarla bağlı tənqidi fikirlər deyəndə, ya da üçün məmurların rüşvət xorluğu ilə bağlı, güya sən hansısa bir tənqidi deyəndə, sən mütləq başqa belə yad fikirli hesab edilir. Düşünürlər ki, bu yəqin ki, müxalifətçidir, nədir? Ümumiyyətlə, bu cür yanaşmanın özü gülünçdür. Yəni, biz anlamalıyıq ki, bu tənqidlər deyilməsə, məsəl üçün, yığılır üst-üstə və böyük bir yarıya çevrilir. Baxın, bir görürsən ki, bir ciddi problem olur. Bu nöqsanlar o həddə olur ki, artıq bunu prezidentdən də gizlədə bilmirlər. Amma prezident bunları belə qılınc kimi deyir, kəsir, tədbir görür. Hə, onda ayrılırlar ki, hə də bu var idi. Hə? Yaxşı, bəs var idisə niyə demirdiniz? Çünki medianın işi bu cəmiyyətin getdiyi yolu işıqlandırmaq. Yollar işıqlandıranda orada maniyələr də görünür. O maniyələr haqqında danışmaq lazımdır. Amma bu qədər media qurumunun mövcud olduğu bir ölkədə bunları deməmək sadəcə ayıbdır. Bir qismi həddindən artıq qərəzli olur, elə ancaq nöqsanları görür. O birisi ancaq tərifləməklə məşğuldur. Belə olmaz yəni. Medianın əsas işi bu cəmiyyətə, bu vətənə vicdanla, namusla xidmət eləmək. 18-ci ildə Azərbaycan qəzetindəki nəşrə başladı. Üzeyir Hacıbəy bunun baş redaktoru idi. Yazır ki, biz nə istəyirik? Biz deyil, nədən yazmalıyıq? Millət səlamətliyindən, cəmaat rifahından, dövlət intizamından və bir də istiqlaldan. Senzura demirəm, amma tutaq ki, bir bədii şura tipli nələrsə ola bilər ki, o müəyyən kriteriyələr versin. Ki, bax, verilişdə bunlar belə olmalıdır. Bizim başımız qarışıb televiziyalara, amma mən sizə deyim, radiolarımız bugün çox miskin vəziyyətdədir. Niyə? Ona görə ki, maraqlı verilişlər yoxa çıxıb, maraqlı DJ-lər, aparıcılar yoxa çıxıb. Bir çox layihələr var idi ki, onları görmürük, dinləmirik. Elə ancaq musiqidən, bir də belə alababad xəbərlərdən filanlardan asan radionun meydana gəlməsini və onun bu dövlət xidmətləri sayəsində çox faydalı işləri nəzərə almasaq, ümumiyyətlə radionlarımız çox kasıblaşmış, miskinləşmiş, dayazlaşmış və çox maraqsız bir deməli, platformaya çevrilib. Yəni, radionu çox güçsüz, çox belə faydasız hesab eləmək olmaz. Mətbuatın meydana gəlməsi ümumiyyətlə bütün millətlərin, xalqların tarixində çox önəmli hadisədir. Məsələn, 1875-ci ildə Əkinçinin meydana gəlməyi çox ciddi tarixi hadisə idi. Zərdabi özü sonra bunu deyir. Teatr yaradır, heç kim qoşulmur buna. Xeyriyyə cəmiyyəti yaradır ki, yazıb uşaqlarını oxutsun, heç kim gəlmir. Və ondan sonra məcbur olur ki, deməli, qəzet açsın. Və nə yaxşı ki, o qəzet açılır. Əkinçi qəzetində millətçilik meyilləri, milli kimlik məsələləri ortaya çıxan kimi dərhal onu bağladılar, yəni 77-ci ildə. Ünsüzadə qardaşlar, ilk dəfə Kəşkül qəzetində 1891-90-cı ildə milli kimlik məsələsi qoyulur. Azərbaycan adı çəkilir. Həmin qəzetlər də bağladılar. 14 il Azərbaycan dilində qəzet çıxmadı, ta 1903-cü ilə kimi Şərqi Rus qəzeti açılana qədər. Erməni-müsəlman davasında məlum oldu ki, Azərbaycanlılar təşkilatlanmayıb, bunların heç bir qəzeti yoxdur Bakıda, çünki Şərqi Rus da Tiflisdə çıxırdı. Ömər Faiq Nemənzadə, Məmməd Əmir Rəsulzadənin
bir-birinə uyğun gələn sözlər vardı ki, o millət xoşbəxtdir ki, onun azad mətbuatı var. Bizim həmkarlardan biri çox yaxşı söz deyib ki, bizim mətbuat ölməyib, amma yaşamır da. Qəzetin olmağı cəmiyyətin həyatının həm də arxivləşdirilməsidir. Azad və müstəqil media gələcəyə ümiddir. Həmin medianın da yaşaması üçün əlbəttə ki, azad bazar iqtisadiyyatı olmalıdır ki, o oradan sərbəst maliyyə ala bilsin. 2000-ci illərə qədər Azərbaycanda çox güclü, potensialı olan jurnalist ordusu var idi sözün həqiqi mənasında. İndi onların bir çoxu ruhdan düşüb, bir hissəsi trola çevrilib, bir hissəsi sifarişli yazılar yazır, bir qismi ümumiyyətlə sıradan çıxıb mənəviyyat düşkününə çevrilib. O peşəkar jurnalist ordusunun olmamağı təxminən bir 5-6 ildən sonra bizdə daha ciddi şəkildə bilinəcək. Bizim indi çox böyük ustadlarımız olub, Şir Məhməd Hüseynov kimi. Həm tədqiqatçı, həm yaza bilən publisist, həm millət yaddaşının keşişçisi ola bilən bir şəxsiyyət. O cür adamların bu dünyanı tərk eləməyi, o da böyük bir boşluq yaradır. Ömrü fənaya vermək olmaz. Nəyisə eləməlisin, nəyisə görməlisin. O şey ki, insan əxlaqına ziyan vurur. O şey ki, min illər boyu yaradılmış dəyərləri tapdalayır, onu bir anın içində onu dağıda bilir. Bu zərərlidir. Sosial media reallıqdır da. Məsəl üçün, TikTokla bağlı çox mübahisələr gedir ki, bağlansın, qalsın, filan olsun. Artıq burada müəyyən mexanizmlər tətbiq olunmalıdır ki, yeni nəslin beyni zəhərlənməsin. Məsələn, TikTok Çin maliyyəsidir. Amma Çində TikTok yoxdur, qadağandır. Nətər olur, sən buna pul yatırdırsan, amma öz ölkəndə bunu yox, Avropa üçün. Bizim kimi belə hələ tam formalaşmamış cəmiyyətlər üçün bunu ixrac edirsiniz. Çünki mən uzun müddət Avropa Şurasının mətbuat azadlığı üzrə ekspertlərindən biri olmuşam. Dünya çox ədalətsizdir. Ona görə də millət oxumalıdır, mariflənməlidir, öyrənməlidir. Dünyanın dilində danışmağa bacarmalıdır. Hayküy salmaq dövrü çoxdan keçib. 44 günlük müharibə biz Azərbaycanlılar üçün həm də bir tarixi dərs oldu. Xarici ölkələrlə əlaqələri məhdudlaşdırmağın özü Azərbaycanın ziyanındadır. Hiper patriotlar tapılır ki, nə bilim, rədd olsun filan ölkədə. Elə deyil. Biz bütün dünya ilə dialogda olmalıyıq. 2014-cü ildə mərhum akademik Tofiq Hacıyev Dilçil Üniversitesinin direktoru olanda məni dəvət eləmişdi. O da nəyə görə dəvət eləmişdi? Mən arada bu televiziyanın dilini filan da çox tənqid edirdim. Və bir də bir lüğətim keçmişdi onun əlinə, mediada işlənən alınma sözlər. Dedi, bu dildən zaten çox danışırsan, indi gəl zəhmət çək, burada otur, bizə kömək elə. 2 il orada monitoring şöbəsi müdürü oldum. Orada mənələ gəlir ki, babat işlədik. Prezidentin dövlət dilinin işlənməsi ilə bağlı dövlət proqramı vardı. Altın kitab nəşriyyatın direktoru var, Rafiq İsmailov. Onunla, onun təşəbbüsü ilə, bax o Azlex yaranıb, indi də pulsuz istifadədədir və öz pulumuz hesabına saxlayırıq onu. İndi məsəl üçün onu inkişaf elətdirmək lazımdır. Amma ona bizim resursumuz yoxdur. Amma yenə də işçilər onu eləyir. Hamımız orada pulsuz çalışırıq. Mən jurnalistika fakültəsində dərs deməyə başlayanda baxdım ki, tələbələrin Azərbaycan dilində dərslikləri çox azdır, minimumdur. Deməli, o sahədə də bəzi ilk şeyləri biz eləmişik. Oxuyan tələbələrə kitablarımı komplektləşdirib verirəm ki, kitabxananı yarat, bunlar da gələcəkdə lazım olar. Çox aspirantlarım var, dissertantlarım var. Görsünüz, danışdıqca mən başda özümü bəyənməyə başlayıram. Mən bir kitab yazdım, biraz da səs-küyə səbəb oldu. Məhəmməd Əmir Əsulzadə kitabı. Sınaq videom var. Onu həmişə dərsdə göstərirəm. Bir dəyəlik belə bir film var idi ki, tələbələr ideyanı necə qavrayır. Məsələn, son 6-7 ildə mən onu göstərəndə tələbələrin müzakirəsindən çox məyus oluram. Səviyyə o qədər aşağı düşüb ki, qavrayış, həssaslıq o dərəcədə itib ki, kütləşib ki, yəni baxırsan ki, bunların arasında nə qədər adam jurnalist olacaq. Amma ümid həmişə var və yenə olacaq. Çünki bu il də yenə o videonu mən göstərəndə gördüm ki, bir dirçəlmə var, bir düzgün yanaşma var, bir fərqli düşüncə var. Bilirsiniz, biz gənclərdən çox vaxt narazı oluruq. Bu 44 günlük müharibədən o Şuşanı dağlarına dırmaşıb, o qeyri-adi hərbi əməliyyatı gerçəkləşdirən kimi də həmin gənclərdir də, bizim narazılıq ifadə etdiyimiz gənclərdir. Və onlara istinadən deyirik ki, bəli, bu millətin gələcəyi parlaqdır. Yəni, belə-belə işlərdir.